1895-ci il mayın 7-sində rus fiziki Aleksandr Stepanoviç Popov radioəlaqənin ilk seansını həyata keçirilməsi ilə bağlı Rusiyanın Sankt-Peterburq şəhərində məruzə ilə çıxış edərək dünyada birinci radio qəbul edicini təqdim edib. Bundan sonra Popov Şərqi Anadoluda radionu icad edən adam olaraq tanınıb. Ancaq Qərbi Avropa Nikola Tesla və Markonu radionun ixtiracısı hesab edirlər. 1945-ci il mayın 7-sində SSRİ Aleksandr Popovun adı ilə bağlı olan radionun yaranmasının 50 illiyini təntənli şəkildə bayram keçirdi. Bu tarix Popovun ölümündən həm də 40 il sonra idi. Beləliklə, 1945-ci ildən 7 may tarixini hər il radio günü olaraq qeyd etmək qərarı alındı. Radio günü rəsmi olaraq Bolqarıstan və Rusiyada xüsusi günlər kimi qeyd olunur. Müasir informasiya internet sistemi neçə-neçə alim, mühəndis, texniki nəsil və ümumiyyətlə rabitə ilə əlaqəli hər kəsin əməyinin nəticəsidir. Bu səbəbdən radio günü televiziya, radio, poçt işçiləri və radio həvəskarlarının bayramı hesab olunur. Xatırladaq ki, 1925-ci il aprelin 18-də 150-dən çox ölkədə Ümumdünya Radiosevərlər günü, 1946-cı il fevralın 13-də BMT radiosunun ilk dəfə efirə çıxması ilə əlaqədar Beynəlxalq Radio günü qeyd olunur.